O suallara cəmləsən də cavab versə yaxşı olar. Yəni belə suallar verib anlasınlar. Cəmləsən də ki, bax sənin sən bu insanlardan ibarət demisən ki, bir ölkə quracaq özdə 2 il müddətinə. Sən də görək bu insanlar sənin bax bu quracağın hökumətində başqalarına prezidentin indi ailə üzvləri ilə bağlı, özü ilə bağlı mətbuatda gedən məlumatlar əsasında onlardan hesabat tələb edirsən. Amma öz yanında olan həmkərimindən də hesabat tələb edə və gəl onun debatların birində xalqa çıx, açıqlama ver, deyilən ki, bax, Əli Kərimli bu vəsait hesabına yaşayır və bu vəsait hesabına oğlunun universitetdə oxudur, bu vəsait hesabına, tutaq ki, bahalı villada qalır və s. Bu məsələlərə aydınlıq gətirsin, cəmləsən.